Hindistanda göz gözü görmür. Ölkədə Diwali festivalından sonra ekoloji vəziyyət daha da ağırlaşıb. İnsanlar nəfəs almaqda çətinlik çəkirlər. Hər il böyük coşku ilə qeyd olunan Diwali festivalında milyonlarla hindli hökumətin bütün çağırışlarına baxmayaraq səhərə dək fişəng atıb müxtəlif pirotexniki vasitələrdən istifadə edib. Hava o qədər çirklidir ki, bir yerdən başqa yerə hərəkət etmək çətindir. Səhər həyətə düşəndə təmiz hava ala bilmirik. Hara baxsan tüstüdür. Hökumət etməyin desə də, insanlar yenə də pirotexniki vasitələr yandırırlar. Yaşadığım yerdə də bunu gördüm. Gecə yata bilmədim. Hava çirkliliyi indeksinin 420 bala çatdığı paytaxt Yeni Dehli bu göstəriciyə görə dünyada ilk sıradadır. Diwali festivalından sonra ən çirkli havalı 10 şəhər siyasına Kəlküttə, Mumbai və Pune də daxil olub. Bu problemdən çoxdandır yüzləşirik. İnsanlar başa düşməlidirlər ki, hökumət çirklənməni azaltmaq üçün layihələr icra edir. Ancaq insanlar bunu başa düşmürlər. Problem də elə buradadır. Hindistan Ali Məhkəməsi Diwali festivalında pirotexniki vasitələrdən istifadəni qadağan etsə də, onun icrası bəzi səbəblərdən mümkün olmayıb. Qərar siyasi müzakirə obyektinə çevrilib. Bəziləri bu addımı bütpərəslərin festivallarını hədəfə alma cəhdi kimi qələmə verib. Hətta millətçi siyasətçilər arasında xalqı fişəng atmağa çağıranlar da olub. Xəzər Əbdüləliyev, Könül Məmmədova, ASTV Xəbər.